Salam. Bugünkü mövzumuz Rusiya Qafqazda, Cənub Qafqazda müstəmləkə rejimi yaradır mövzusudur. Bildiyimiz kimi Şimali Azərbaycanın demək olar böyük hissəsini Rusiya ələ keçirdi Gürcüstan müqaviləsindən sonra. Bundan sonra burada öz deməli, müstəmləkəçi məqsədyönlü siyasətini həyata keçirməyə başladı. Deməli, ilk dövrlərdə Rusiya Şimali Azərbaycanı tutandan sonra burada hansı xanlıqlar var idi ki, bunları iki tərəfli müqavilə ilə işğal etmişdi? Bunlarda yerli idarəçilik orqanı saxlanıldı, yəni xanlığın daxili müstəqilliyi saxlanılırdı. Ancaq hansı ki, deməli, müqavimət göstərmişdi, bu əsasən deməli, Gəncə və Bakı xanlıqları idi. Bunlar dərhal ləğv edildilər, daxili müstəqillik ləğv edildi və burada komendant idarə üsulu yaradıldı. Komendant idarə üsulunda Rusiya tərəfindən yaradılmasından məqsəd elə Azərbaycanın dövlətçilik ənənəsini ləğv etmək idi. Lakin xanlıqlardan fərqli olaraq Qubada bir keçid 1806-cı ildə Turanda keçid bir orqanı yarandı, Əyalət Şurası. Əyalət Şurası baxmayaraq ki, güya Qubanı idarə edirdi, əslində onun heç bir hüququ yox idi. Bu Əyalət Şurasında başçısı keçmiş Bakı xanı 2-ci Mirzə Məhəmməd idi. Burada Qubada Rus əsgərləri istədiklərini eləyirdilər. Əhaliyə zülm edirdilər, əhalinin həyat bazasına girirdilər, orada oğurluqlar məşğul edirdilər, qarətlə məşğul olurdular, istərlər öz başınalıları edirdilər. Lakin Əyalət Şurası heç bir tədbiri həyata keçirə bilmirdi. Belə olduqda Quba əhalisi 1810-cu ildə üsyana qalxdılar və Çar Rusiyası da deməli, 1810-cu ildə Əyalət Şurasında ləğv etdi və burada da komendant idarə üsulunu yaratdı. Lakin Yermolov hazırladığı plana əsasən Azərbaycanda bütün xanlıqlar ləğv edilməli idi və dövlətçilik tamamilə unutdurulmalı idi. Bu məqsədlə 1819-cu ildə deməli, mənşəci erməni olan Çar generalı Mədətov Şəki xanı, deməli, İsmayıl xanı zəhərlədi, öldürdü. Bundan sonra deməli, 1819-cu ildə Şəki xanlığı dərhal ləğv edildi. Bildiyim üçün Qubada artıq 1810-cu ildə ləğv edilmişdi. Bunun ardınca 1820-ci ildə Şamax xanı bu Şəkidəki bu hadisəni görəndən sonra Qazarlar dövlətinə qaçdı. Elə həmin il 1820-ci ildə deməli, Şamax xanlığı da ləğv edildi. Bundan sonra 22-ci ildə deməli, Xankəndində yaşayan İbrahim Xəlil xan öldürüldü. Yəni bunun öldürülməsi artıq Kürəkçay müqaviləsinin pozulması demək idi. Çünki Kürəkçay müqaviləsinə görə bildiyimizə görə Rusiya bu xanların daxili müstəqilliyinə toxunmayacaqdı. Onların daima hətta nəsillərinin belə xan kimi qalmasını təsdiq edirdi. Xanların, Azərbaycan xanları deməli, Rus generalları ilə eyni deməli, səviyyədə götürülürdü və Qafqazın baş hakiminə tabe edilirdi. Lakin bütün bunlar hansı pozuldu. İbrahim Xəlil xan da öldürüldü. Bundan sonra 22-ci ildə deməli, Qarabağ xanlığı da ləğv edildi. Ardıcə 26-cı ildə deməli, Lənkəran xanlığında ləğv edilməsi ilə əvvəldə bildiyimiz kimi bu ərazilər onsuz tutulduğundan bəri ləğv edilmişdi. Azərbaycanın Rusiyanın əlində olan xanlıqlarının hamısının daxili müstəqilliyi ləğv edildi və Azərbaycan dövlətçiliyi unutdurulmağa çalışırdı. Rusiyanın siyasətində elə əsas məqsəd də bu idi. Xalqları zorla deməli, soy kökündən uzaqlaşdırır, onları xristianlaşdırır və ruslaşdırırdılar. Hətta dediyim kimi o erməni generalı Mədətov özünü deməli, güya Qarabağ məlikliklərindəndir, nəslindən olduğunu əsas götürərək tutulan bir sıra torpaqlarımızda yerli bəylərin hüquqlarını məhdudlaşdırırdılar, onların mülklərini Mədətov özünküləşdirirdi. Hətta sonralar bu əməllərinə görə Mədətov deməli, Rusiya tərəfinin özünə məhkəməyə verilmişdi. Buraları tutandan sonra Rusiya onun deməli, qarşısında
növbəti iqtisadi fərq dururdu ki, bundan ötürü deməli iqtisadi canlanmaya səbəb olmaq üçün Rusiya buradan qaçıb gedənə, müharibə dövründə qaçıb gedən əhalini geri qaytarırdı. Neft, duz yataqlarını, balıq vətəqələrini, zəng mədənlərini iri tacirlərə icarəyə verilirdi. Ümumiyyətlə Azərbaycanın bütün təbii sərvətləri artıq mümkün səviyyədə daşınmağa, talanmağa yönəldilmişdi. Azərbaycan ipəyi birbaşa Rusiyanın sənayesinə yönəldilmişdi. Belə ki, Azərbaycan Rusiyanın artıq əlverişli satış bazarı və ucuz xammal bazasına çevrilirdi. Təşəkkür.